Salam əziz xanımlar, kanalıma və yeni videoma xoş gəldiniz. İnşallah bəyəndiyiniz videolarımdan olar. Yeni il öncəsi etdiyim alışverişlərdəki sizinlə paylaşıram. Videomun bir hissəsi alışverişdir, digər hissəsi isə yeni il şənliyinə getmişdir uşaqlarla. Oradan çəkdiyim videolardır. Bu yataq örtüyü dəsti anamın mənə yeni il hədiyəsidir. Ancaq özüm seçib bəyənmişəm, trend yoldan sifariş etmişik. Can I get this just for a minute?
Burada da Mehdini məktəbə yola salıram. Bugün də məktəbdə uşaqların şənlikləri var. Mehdini belə göndərdim. Mehri günorta gedir məktəbə. O da onun da günorta geyindirib, keçindirib göndərəcəm məktəbə. Daha bir videomun da sonuna gəldik. İnşallah bəyəndiniz. Sağ olun, sağlıqla qalın. Allaha əmanət olun.